Bunun yaşı hale bakayım. Kuş bala. Gözel, sen bilmirəm başımı kim alladı. Bir qırağa, bir də o qırağa. Bu qırağdan bu qırağa. Smiley qoymuşsan, belə öpüş smiley. Eşdirsən yanıq. Ortaya da bir dənə şey, smiley qoymuşsan. Cümşük, sən kim alladıb gözəl deyib, adı da gözəl qoymuşsan. Ventilyator ruskasına oxşuyursan. Neynirəm? Ərmalı ola, ooo, ya baby, eləmirəm ki, bilmirəm, paltar reklam edirlər, dar reklam edirlər. Eləmirəm ki, nə olub ki, ərim yox, həzim yox. Amma yenə də oturmuşam, özüm üçün yaşayıram. Eləmirəm ki. Pis oluram, ə? Heç kəsə söz soxmuram, olanı deyirəm.